başqadımızı yola salınır. Onun vəsiyyətinə uyğun olaraq evindən biz onu Azərbaycanın himni ilə qaldıracağıq. Eyni zamanda da iri çalarlar oxunacaqdır. Allah ruhunu şad eləsin. Amin. Amin. Bu hep sen sizlerle en çok sevdiğim buydu sen. Azərbaycan, ey qəhrəmanı qazı şanlı vətənim, səndən ötürü can verməyə günlə hazırız. Səndən ötürü can verməyə günlə hazırız. Düz rəngi bayrağında məsul yaşa. Düz rəngi bayrağında məsul yaşa. Minlərlə can qurban oldu, sinən hərbə meydan oldu. Hüququndan keçən əsgər hələ bir qəhrəman oldu. Sən olasan Gürcüstan, sənə hər an can qurban. Sənə bir məhəbbə, sənə tutmuş məcan. Namusunu hiss etməyə bayram. Şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Etimat! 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 Azərbaycan vətənimiz, xalqımız və bizlər çox dəyərli bir insan itirdik. Qarabağ çox dəyərli bir övladı itirdi. Qazilərimizin başı sağ olsun, millətimizin başı sağ olsun. Mən elə gəlir ki, əbədi dünyayı yetməmişdən əvvəl. Halal olsun! Halal olsun! Halal olsun! İtimadın ruhu mütləq Qarabağa gedir. Hər halda orada bir vida edir. Heç oradan ayrılmaz da yəqin. Qazilərimiz ölmür, şəhid olur. Şəhidlər də diridir. Başa sağ olsun. Ölkənin baş qazisi idi Etimad bəy. Etimad bəy Qarabağ qazilərinin neçə illərdir mənəvi və gerçək rəhbəri idi. Bizim çox sevdiyimiz bir insan idi. Həm qazi kimi, həm bir Azərbaycanlı kimi proseslərə laqeyd olmayan biri idi. Böyük insan idi Etimad Əsədov. Bəzən çılğın idi, bəzən emosional idi, amma həddən artıq böyük təşkilatçı, həddən artıq böyük insan və Azərbaycanı böyük hərflərlə sevən bir şəxsiyyət idi. 16 ildir biz bir qapıdan girib, bir qapıdan çıxırıq hər gün səhər, hər gün axşam və bu 16 ildə mən Etimad bəyin bütün keyfiyyətlərini tanıdım və bugün acı da olsa deyim ki, böyük hərflə Azərbaycanın öldü, böyük hərflə vətən öldü, böyük hərflə bir qazimiz öldü, vaxtsız öldü, arzuları yerinə yetməmiş öldü, nə vətən bütövləşdi, nə şəhidlərin, qazilərin, veteranların sosial vəziyyəti yaxşılaşdı. Etimad bunun üçün çox çalışır. Allah ona qəni-qəni rəhmətləsin və qazi dostlarımıza arzu eləyərdim ki, onlar Etimadın yarımçıq qalmış işlərini davam etmişsin. Allah rəhmətləsin. Əvvəl onu deyim ki, bizim ailəmizdə iki şəhid verib. Şəhid verməyin nə olduğunu, həm qürurun yaşamışıq, həm də acı yaşamışıq. Etimad bəy mənim həm yaxın dostum olub. Bundan bir yerdə həm həbsxanada bir yerdə olmuşum. Həm də bütünlükdə mənim qardaşım da Qarabağ qazısı olduğuna görə mənim qardaşım da hüquqların müdafiəsində çox aktiv və fəal bir iştirak edib.
diqqətli və çox gözəl bir vətəndaşdır, qeyrətli bir Azərbaycan oğluydu. Dostluqda da çox sədaqətli, çox mərd bir insan idi. Açıq deyim ki, bu bir millik idi. Çox təəssüf ki, bu cürə dəfn mərasiminə dövlət səviyyəsində həyata keçirmir. Əslində, baxsam, bugün bu tədbiri Müdafiə Nazirliyinin nümayəndələri burada olmalı idi. Prezident aparatının nümayəndələri burada olmalı. Çünki müharibədə olduğumuz bir vaxtda, müharibədə canını itirmiş, həyatını itirmiş, sağlam düzmür adamların dəfnində dövlət adamlarının iştirak edilməsi çox böyük nöqsandır. Çünki bu əksində baxsam bir vətənpərvər ruhu tərbiyə edilməsində bir nümunədir. İnsanlar bu cür hadisələri çox ciddi şəkildə müşahidə edirlər. Bundan əvvəl vətən yolunda canını itirən, canını itirən insanların dövlətin qayğısı, insanlar bundan sonraki dövlətdə vətən yolunda bu vəziyyətlə əsasında bir üsul deyir ki, doğrudan da Azərbaycan xalqı öz torpaqlarını hər cür üsulundan, hər cür vasitələrlə azad eləməyə hazırdır. Bu beynəlxalq ictimaiyyətdə bizim haqqımızda yanlış bir rəy formalaşdırır ki, Azərbaycanlılar torpaqlarını azad eləmək istəyir. Bu Azərbaycanlılar torpaq üçün itki vermirlər. Amma Azərbaycanda elə bir kənd, elə bir şəhər yoxdur. Şəhər deyil olmasın. Bizim kəndimizin özündə 5-6 dəfə şəhər olur. Yəni, mərhumiyyətlər düzəl qalmışdı, dəfələrin həbs olunmuşdu meydanlarda aktiv şəkildə əlilləri, məhrubə qazilərin hüquqlarını müdafiə eləməsi ilə görə hətta zorakılığa məruz qalmışdı. Bütün bunlar onun doğrudan da təkcə bir döyüşçü, həm də gözəl bir vətəndaş olduğunu, gözəl bir siyasətçi olduğunu, gözəl bir vətən övladı olduğunun bir sübutudur. Allah rəhmət eləsin, bütün millətimizin başı sağ olsun. Necə ki, ehtimad bəlkim oğlanlarımız var, xalqımız arxain olub ki, yaşaya bilər və tam arxain ola bilər ki, gecdir bir torpaqlarımızı qaytaracaq və Azərbaycan xalqı dünyada layiq olduğu hörmətə də gəlib çatacaq, dövlətimizdə lazım olan səviyyə gəlib çatacaq.